İstənilən bir bayram, istənilən bir belə bir mühit bu insanları öz ailələrinə, əzizlərinə qovuşdurmaq üçün bəhanə olmalıdır. Milli barışıq mühitini yaratmaq üçün bəhanə olmalıdır. Cəmiyyətdə bu toplanan mənfi belə deyək, enerjinin bir çıxarılması üçün bəhanə olmalıdır. Yəni qoyun nə olacaq? Güya ki o 160 siyasi məhbusu azad eləyəndə inqilab mı eləyəcəklər, yoxsa onlar gələn kimi Əliyev hakimiyyətini mi yıxacaqlar? İnsanların ömürlərindən, talelərindən itən bu günləri insanın heyfi gəlir. Bunların buraxılmasında da, azad olunmasında istər hüquqi, istər mənəvi, siyasi baxımdan da belə deyək, qeyri-mümkün heç nə yoxdur. Yəni prezidentin bir imzasındadır bu məsələlər. Ümid eləyək ki, daha çox insanları azad eləyəcəklər, əzizlərinə qovuşduracaqlar, amma təəssüflə qeyd edeyim ki, bugünə qədər olan praktikada ən çox 15-16 civarında insanlar azad olunub.